Axşamınız xeyir, hörmətli media nümayəndələri, Müdafiə Nazirliyinin son sutka ərzində olan məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Hadrut və Qubadlı istiqamətlərində döyüş əməliyyatları davam edib. Müdafiə mövqelərimizi atıcı silahlardan, mina atanlardan və toplardan atəşə tutan düşmən, yaylım atəşli reaktiv sistemlərdən və digər artilleriya qurğularından istifadə edərək, həmçinin Tərtər, Bərdə, Goranboy və Naftalanı atəşə tutub. Azərbaycan ordusunun Laçın və Qubadlı istiqamətlərində həyata keçirdiyi əməliyyatlara qarşı mütəşəkkil müqavimət göstərə bilməyən və döyüş mövqələrini itirərək geri çəkilməyə məcbur edilən düşmən Ermənistanın Gorus və Qafan rayonları ərazisindən raket və artilleriya qurğuları ilə Laçın və Qubadlı ərazilərini güclü atəşə məruz qoyub. Ermənistan tərəfinin bu təxribatı törətməkdə məqsədi Azərbaycan ordusunu cavab tədbirləri olaraq Ermənistan ərazisinə atəş açmağa təhrik etməkdir. Azərbaycan ordusu əməliyyat planına uyğun olaraq cəbhənin müxtəlif istiqamətlərində əks həmləni davam etdirir. Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində düşmən qüvvələrinin bölmələrinə ciddi atəş zərbələri endirilib. Silah-sursat və yanacaq anbarları sıradan çıxarılıb. Kommunikasiya xətləri nəzarətə götürülüb. Dayaq məntəqələri dağıdılıb. Könüllülərdən ibarət dəstələri və döyüş texnikası məhv edilərək bir neçə vacib yüksəkliklər azad edilib. Sünik Zəngilan yolunda hücum etməyə cəhd edən düşmən bölmələrimizin sərt müqaməti ilə rastlaşaraq geri çəkilməyə məcbur edilib. Düşmən qüvvələrindən əsir götürənlər var. Bundan başqa, Qubadlı istiqamətində Ermənistan hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsi və Ağdərə rayonu istiqamətində bir pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən vaxtında aşkar olunub və məhv edilib. Cəbrayıl rayonu istiqamətində düşmənə məxsus Bizes zərbə pilotsuz uçuş aparatı bölmələrimiz tərəfindən aşkar olunaraq xüsusi texniki vasitələrlə endirilərək ələ keçirilib. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir, qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Hörmətli media nümayəndələri, bildiyiniz kimi əks həmlə əməliyyatı başlandıqdan sonra döyüş sahəsində aciz qalan düşmən bütün vasitə və resurslardan istifadə etməklə informasiya mühitində dezinformasiya və təxribat xarakterli məlumatlar yayır. Düşmən rəsmiləri güya ordumuzun texnika itirdiyini, xüsusi təyinatlı bölmələrimizə ziyan verildiyini, bir pilotsuz uçuş aparatının Ermənistan ərazisində vurulmasını, digərinin isə İran ərazisində keçdiyini və bu ölkə tərəfindən qoşunlarımıza qarşı atəş açılması kimi fake məlumatlar verməklə vəziyyətin gedişatına təsir etməyə çalışır. Onlar çoxsaylı fake foto və videolar yaymaqla beynəlxalq aləmdə Azərbaycan ordusu barədə mənfi rəy formalaşdırmağa cəhd edirlər. Bildiririk ki, Peşəkar Azərbaycan ordusu yalnız düşmənin silahlı birləşmələrini və legitim hərbi obyektləri hədəfə alır. Bu hədəflər dəqiq atəş zərbələri ilə məhv edilir. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin ictimaiyyətə təqdim etdiyi foto və video görüntülər də buna əyani sübutlardır. Hər bir Azərbaycan əskəri mülki şəxslərlə, hərbi əsirlərlə və düşmən meyitləri ilə davranış qaydalarını mükəmməl bilir. Onlara qarşı beynəlxalq humanitar hüququ prinsip və normalarına, eləcə də Cenevrə konvensiyalarına və ona əlavə olmuş protokollara uyğun olaraq davranırlar. Buradan döyüşlər gedən istiqamətlərdə məskunlaşan dinc erməni əhalisinə və aldadılaraq Ermənistan ərazisindən işğal olunmuş ərazilərimizə gətirilən əskər və könüllülərə Azərbaycan Hərbi Komandanlığının müraciətini çatdırıram. Azərbaycan Hərbi Komandanlığı bir daha döyüşlər gedən istiqamətlərdəki dinc əhalini hərbi obyekt və infrastrukturdan uzaq durmağa çağırır. Ermənistanın hərbi siyasi rəhbərliyi tərəfindən aldadılaraq ölkəmizin işğal olunmuş ərazilərinə gətirilən əskər və könüllülərə silahı yerə qoyaraq təslim olmağı təklif edir. Azərbaycan tərəfinə keçən mülki əhalinin təhlükəsizliyinin, qida,
tibbi yardım ve diğer ihtiyaçlarının temin edilmesi için komandanlık bütün müvafiq zaruri tedbirleri görmeye hazırdır. Bundan alave, beynəlxalq humanitar hüquqa uygun olarak hərbi əsirlərin, mülki şəxslərin bütün hüquqları qorunacaq və üçüncü dövlətlərə keçmək istəyən şəxslərə beynəlxalq təşkilatlar vasitəsilə lazımı şərait yaradılacaq. Sonunda onu da qeyd edim ki, Azərbaycan əskərlərinə qarşı döyüşən erməni hərbçilərinin vaxt itirmədən silahı yerə qoymalısı və təslim olması məsləhətdir. Qələbə bizimlədir. Sağ olun.